Deməli, yağış yağır. Oğlum da taksinin yanına gedir. Dedi ki, ay papa nə gəl otur buraya maşına gedək. Sən niyə burada durursan yağışın altında? Dedim oğul, gözləyirəm. Kimi gözləyirsən ay papa filan. Deyir, ey ay papa, hər şalvar geyinənə sən kişi deyirsən ay papa. Gör kimi gözləyirsən sən. Mənim oğlum məndən ağıllıymış. O düz gəlmədi, onun işi idi. O adamın öz işi idi ki, mənə söz verir filan yerdə. Onlar kişiliyini itirmiş adamlardır, şəxsiyyəti. Niyə itirirlər? Niyə? Məsələn, indi onlara Niyə denən ki, itirirlər? sən indi onların üzünə denən ki, sən kişi deyilsən, hə? Öldürər səni. Bəli. Bəs onda niyə onda bu hərəkət edir? Bu hərəkət edir, bilirsən nətərdir? Deməli bilmir də nə isə, qaydaları bilmir də. Qaydaları da bilmir. O neyron var ha, o formalaşmır hələ. Yodlaşmır. Yox, hər şey gəlin neyrona bağlamayaq. Yox, hamısı neyron. Yox, elmdən kənarda heç nə yoxdur. Xahiş eləyirəm. Elmdən kənarda heç bir hadisə yoxdur. Həyatınızda kiməsə şillə vurmusunuz? Vurmuşam. Yəni mən o adama şillə vurmuşam, çünki başqa çıxış yolu yox idi. Oğluma vurmuşam. Dözə bilmədim. Sonra peşman olmusunuz? Hə, peşman oldum. Nəyə görə?